Mən oruc tuturam, amma nə namaz qıra bilmirəm, nə də ki dəstəmaz ala bilmirəm, qüsl verməyi bacarmıram. Yalnız Allah yolunda oruc tuturam. Bunun bir günahı var mı? Çox sağ olun. Allah namaz qılmaq, oruc tutmaq, sədəqə vermək ayrı-ayrı ibadətlərdir. Biri-birinə təsir eləmir. Dolayısıyla namaz indi mən bilmirik biz hansı səbəbdən namaz qıla bilmir, onu bilmirik. Amma bunun oruca heç bir aidiyyəti yoxdur. Yəni təbii ki arzu olunan o idi ki, oruçla bərabər digər ibadətlərin də yerinə yetirsin. Çünki oruc həqiqətən çətin bir ibadətdir. Əgər bir insan orucu yerinə yetirə bilirsə, digər ibadətləri də yerinə yetirə bilər. Amma indi müəyyən səbəblər ola bilər yəqin ki, onunla bağlı namaz qıla bilməmək oruca mane deyil. Yəni oruc ayrı-ayrılıqda bir ibadət olduğuna görə orucun şərtlərini yerinə yetirdiyiniz zaman orucunuz qəbul olunur. Mən qüsli bilmirəm söylüyor. Yenə də oruca bunun aidiyyəti yoxdur. Ola bilər ki onun üzərində qüsl olsun. Orucu pozan şərtlərdən biri deyil. Orucu pozan şərt. Üzərində qüsl olsa belə orucu tuta bilər. Orucu pozmaz. Orucu pozmaz. Bəli. Bu da mənim üçün fərqli. Bəli, orucu pozmaz. Təbii ki, bir müsəlmanın 3 gündən artıq qüsulsuz dolaşması doğru qəbul olunmur bir şəkildə. Yəni oruc tutmaq mərhələsinə gəlibsə bir insan, orucdan xəbəri varsa, mütləq şəkildə qüsl almağı da bilir. Çünki təmizlik İslam dininin birinci şərtlərindən biridir. Yəni bütün ibadətlərdə təmizlik şərti var. Xüsusilə namaz ibadəti təmizlik bir nömrəli şərtlərdən biridir. Oruc ibadətində bu şərtlərdən sayılmır. Yəni zahiri olaraq orucu pozmaz. Amma bunun mənəvi tərəfinə, mənəviyyatına anladım. Xələl gətirən məsələdir. Təbii ki, bunu da mütləq şəkildə öyrənib, bunu da həyata keçirməsi lazımdır. Doğru bir şəkildə icra etmək lazımdır. Təşəkkür edirəm.